Doğrudan da ölüm harada bizi yakalayacak heç kəs bilmir. Və son məlumatları bölüşmək istəyirəm ki, Dilara xanımın vəziyyəti yaxşıdır. Mehriban Zəkinin vəziyyəti ilə bağlı isə məlumatlar o qədər də ürək açan deyil. Bizim gözəl aktrisamız da hal-hazırda öz həyatı uğrunda mübarizə aparmaqdadır və Allah xanım artistimizə can sağlığı versin inşallah. Oktay müəllimi isə artıq itirdik. Oktay müəllimi itirdik. Allah Mehriban xanıma kömək olsun. Gözəl sənətkarımızdır və Oktay müəllim özü yəqin ki, bizi başa düşər ki, bizdə veriliş gedir. Biz əlbəttə, mən reklam ərəfəsində Dilarə xanıma yazıram, Dilarə xanımı axtarırım ki, gedim onun yanına, cavab vermir. Ülviyə xanıma da zəng vurdum, onun yəni ki, yaxın bacıdırlar, o dedim, bəlkə mənə cavab verir, o da mənə cavab vermədi. Amma yenə də deyirəm ki, başımız sağ olsun, Mehriban xanıma da Allah can sağlığı versin, tezliklə o sağalsın, yəni o da bizim üçün dəyərli. Gözəl aktrisam, sənətkarımızdır. Bütün buradan tamaşaçılarımıza da səslənək, dualarını əksik etməsinlər. Bizim sənətkarlarımız üçün dua etsinlər. Əlbəttə ki, hazırda aldığımız məlumata görə hər ikisi hazırda xəstəxanadadırlar və az öncə Cavidin də söylədiyi kimi Mehriban xanımın vəziyyəti bir qədər ağırdı, yaralanıb. Ürək açan deyil, amma təbii ki, Allahdan ümid kəsilməz. Hər birimiz dualarımızı edək. Allah qorusun onları, Allah onları bizə bəxş eləsin. Çünki hələ yaşayıb yaradacaq çox illərimiz var. Odur ki, Allah Oktay müəllimə rəhmət eləsin. Yaxınlarına başlanmaq diləyirik. Dilara xanım özü də yaradıcı insandır. Yəni, Dilara xanım da bugün qaynar verilişləri var. Elə bir göz deyirdi, bütün onun Novruz verilişləri hamı baxırdı. Mənim anam mənə zəng vurdu, nə gözəl verilişdir Dilara xanım. Həmişə onun verilişinə gələndə insanlar böyük hədiyələrlə, qucaq, insan onun verilişinə gələndə özünü insan hesab eləyən, belə sənətkar hiss edir səni. Bax, o elə bir xanımdır Dilara xanım, Oktay müəllim. Yəni ki, Dilara xanım üçün də həm iki tərəfli, həm yaradıcı tərəfimdən, həm ailə başçısı, əlbəttə ən böyük ona, yəni ki, təsir edən onun ömür gün yoldaşı, Oktay müəllimin itkisidir, amma o yaradıcı bir insandır. Yəni, televiziyanın günəşi deyərim ona, yəni, televiziyadan uzaq düşməyə də o bizim xalqımız üçün böyük bir, necə deyim, sarsıntıdır. Ezra xanım, hər bir sənət adamının, hər bir yenə də televiziya adamının Oktay Əliyevlə bağlı bir xatirəsi var və əminəm ki, xatirələriniz çoxdur, mənim də çoxdur. Vüqar müəllim, sizin Oktay Əliyevlə xatirələrinizlə bağlı? Valla, nə deyim, Oktay Əliyev Allah rəhmət eləsin, əlbəttə bu deyilənlərin hamısında mən də hiss edirəm, başa düşürəm, ağır bir itkidir, çox ayıb, çox ayıb. Mən sizə bir söz deyim ki, bu Orucluq ayı başlayır sabahdan, bugün niyyət axşamıdır. Mənim yadıma düşdü bir neçə, bu gün, bu gün, yəni ki, niyyət axşamı. Bizim Nizamiləmizi də həmən gün avariyə düşmüşdü o vaxt, 90-cı illərdə. Elçin Maştağa da bax, orucluğun iç, elə niyyət axşamında o vaxt rəhmət edir, dünyasında işte. Yəni, bu günlər elədir ki, həmişə belə bir, nəsə bir hadisə ilə yadımda qalıb. Mən onu demək istəyirəm ki, valla, heç kim sığortalanmayıb, hər dəqiqə, hər kəsin başında bir şey var. Amma millətimizdən, xalqımızdan, dostlarımızdan, insanlarımızdan xahiş eləm ki, vaxtında, sağlığında bir-birinin dəyərini bilək, qədrini bilək. Biraz bu sevgimizi, bir-birinə olan sevgimizi artıraq. Çünki itirəndən sonra artıq heç nə edə bilmirik. Boş-boş ağlamaqlar, yazmaqlar. Hadi Şahin Həsənini itirdik, Allah rəhmət eləsin. Bütün Azərbaycan demək olar sarsıldı. Tüzalə Əliyevə bayaq qeyd elədik ondan qabaq. Sonra belə Ruhəngiz Qasımova rəhmətə gedəndə də Oktayla onların bir neçə vaxt bağları var idi. Hamısına, ailələrinə, doğmalarına başsağlıq verəm. Dünyasında yaşayanlar Allah rəhmət eləsin. Amma qalanlardan da müqayət olaq. Çünki yenə deyirəm, bu günlər tez gəlir, keçir. Valla, fani dünyada özlə. Ha, dünən yeni il idi bugün. Noruzdur, sabah orucluqdur. O bir gün, ona görə də bu vaxt o qədər gedir ki, yəni, heç olmasa bir-birimizi haradasa görəndə belə təbəssümlə bir-birimizə salam verək ki, xətrinə dəyməyək insanlara. Öləndə ölə bilmirik, heç olmasa qalanın yanında olmağı bacaraq. Qalana kömək eləyək ki, onun vaxtında malicəsi olunsun, vaxtında çətinliyi varsa aradan... Biz hər bir sənət adamları elədir ki, biz bütün ömrümüzü xərcləyirik efirdə, toylarda, şatlarda, səhnələrdə. Və onun böyük hazırlığı olur. Cəmaat elə bilir ki, elə gəldin, o hazırlıq prosesində ac qalırıq, sus qalırıq, əsəbləşirik.
istər istəməz fiziki yorğunluq, gərginlik artıq cavan yaşlı xəstəlik tapmağa başlayır çox sənət adamları. Ona görə də mən xahiş edirəm, müraciət edirəm ki, biraz bizim yanımızda olsun bu millət. Elə yəni pulu al oxu deyil. Ala bunu işi gör deyil. Bunun o başqa tərəfləri var. Vallahi pul öz yerində, maddiyyat öz yerində, amma istənilən bu konsert olsun, məclislər olsun, məclisdən sonra insanların yaxınlaşıb o xoş söz deməyi var ha. Doğrudan nə edirsən dəyər. Məsələn, o məclisdə heç də yadda qalmır, amma hansısa bir yaşlı və yaxud da ki, cavan insanın gəlib sənə təşəkkür eləməyi ki, bugün belə idi, elə idi, doğrudan da o yadda qalır və illərlə onu xatırlayırsan, həmin insanı da xatırlayırsan. Ha, bugün sosial şəbəkələrdə də çalışın aktyorlarımızın, xüsusilə də yaşlıların, sənətkarlarımızın ünvanına xoş sözlər yazın. Orada birinin başına, birinin saçına, birinin geyiminə, birinin tərzinə, kim nə gəldi ağzına gəldi, o sarsıdır cəmaat. Təbii ki, sarsıdırlar içinə, bizi və... içinə götürürlər, içinə qafırlar onu. Olmaz yəni, insanları düzgün başa düşmək lazımdır, dəyərləndirmək lazımdır. Vaxtında malicə oluna bilmirik, vaxtında canımızda müqayət ola bilmirik, bax, bunun da fəsadlardır. Mən bildiyimə görə, Oktay Məmir sükan arxasında ürəyin tutması olub, ona görə bu qəza baş verir. Belə olub. Deyirsən, mən elə başa düşdüm. Ona görə deyirəm bu sözləri. Yəni, dəqiqləşmiş məlumatlar deyil təbii ki. Yəni, indi variantlar var. Dəqiq deyil. Mən bayaq reklamda bir xəbər aldım. Dedilər, ürək tutması olub. Ona görə... Neyse, her halde. Yine deyirəm, həmin o rejimsizliği, o rejimsizliği, onu insan özünü bu sənətə görə həlak edir, yolda yiyir falan, bu ağır çəkir. Ac qalır, vaxtsız yiyir, vaxtı vaxtında. Yəni, Oktay müəllim öz çox ürəyi yumşaq insan idi, amma çox da məsuliyyət deyil. Çox məsuliyyət deyil. Çox məsuliyyət deyil. Premiyerada gördüm onu, cavab edin. Kökəlmişdi özdə. Allah rəhmət etsin, qəni-qəni. O mənə gördü, dedi, qardaş, necə sən? Dedim, sınıxmısan yaman. Əksinə dedim, o da çox kökəlmişdi axır vaxta. Allah rəhmət eləsin. Bəli, Allah ölənlərə rəhmət eləsin, qalanlara can sağlığı versin. Təbii ki, həyat nətər olur. İnsan dünyaya gəlirsə, mütləq və mütləq bir gün köçür. Və köçəndə də alqışla köçmək lazımdır. İnsanlar da bəyək... Vüqar bəy də doğru qeyd elədi ki, insanlara sağlığında dəyər verin. Dünən Teymur Əmrahla da onunla bağlı söhbət edirdi ki, sənətkarlara, sənətkar da olmasa, hətta qonşun belə olsa, o qonşuya hörmətlə yanaş, sevgi ilə yanaş. Həyat bu mirankdır, sənə qayıdacaq. O sevgi, o hörmət, o müsbət enerji insanın özünə qayıdacaq və Oktay müəllim elə bir insan idi ki, bizi televiziyada hazırlayanda, məsələn, oru efirə buraxanda insanın qanın qaraldır kimsə. Hansısa bir prodüser olsun, rejissor olsun, Oktay müəllim hər zaman əhval ruhiyyəni qaldırdı. Reklam arası, gəl, bir söhbət eləyək. Deməli, indi mən bunu deyəm, sən bunu deyəm. Bu insan aparıcının, öz işçisinin dəyərini çox gözəl bilirdi. Çox gözəl bilirdi. Bəli. Çox gözəl bilirik. Təəssüflər olsun, yeni məktəbdə, yəni televiziyaların yeni məktəbində çox az insanlar yetişməkdədir. Gənc idi o dövrdə, yəni söhbət 15-18 il bundan öncədən gedir ki... Mən Oktay müəllim gedir 2000-ci illərdən, ABA TV-nin təzə açılan vaxtından, hətta o yasamalda onların oturduğu binada, mən o vaxtlardan tanıyıram Oktay müəllim. O çapıcı verilişini açdı, nələr dair... Yəni ki, böyük bir boşluq, böyük bir boşluq yarana bilər. Yəni, bilmirəm, o boşluğu kim dolduracaq. Çünki Oktay müəllim, bəlkə də bizim bilmədiyimiz efir barəsində çox işlər var ki, yəni Oktay müəllimin böyük bir rolü vardı bu televiziya sahəsində. Amma sevinərdi ki, onun yerini doldurublar. O gəncləri çox sevirdi. Çünki Yeni Uduz layihəsində mən bunu hiss edirdim. Hətta qıraqdan müəyyən türklər demişkən təpkilər olurdu ki, bu ifaçı niyə belə eləyir, niyə belə rəqs eləyir, qoy eləsin. Onu belə danışıq da bu, qoy eləsinlər, qoy bacardığını göstərsinlər. Bizə şov lazımdır, bizə əyləncə lazımdır. Bəlkə də Oktay müəllim indi, bax, onu Allah ruhunu şadı eləsin. Hələ də torpağa, yəni ki, məkanı cənnət olsun tapşırılmayıb. Görün, biz ondan necə gözəl insandır. O deyərdi ki, məndən danışmayın, efiri qaynar aparın. Efir qaynar olmalıdır. Efir, yəni insanları yükləməyin. Hər zaman istəyir, nə qədər problemi, nə qədər qayğısı olsa, o deyərdir ki, şov, maraq olsun, insanlar baxsınlar, nə bilim.
bütün gözellikleri o verilişdə göstərirdi, glamur, o necə deyib, o qaşdaşı, parıltını biz Oktay müəllimin layihələrində gördük. Nə bilim, doğrudan da çox gözəl bir, deyərdim, Ramazanın ilk günündə, cümə axşamında Oktay müəllim torpağa tapşırılacaq. Yəni, deməli, biz hamımız sabah orada, mən indidən durub, mən gedəcəm Dilarə xanımı, harada olsa onu mən tapmalıyam, mən orada olmalıyam bu dəqiqə. Yenə də qismət belə gətirdi bu verilişdə. Deməli, hal-hazırda rəsmi bir açıqlama var. Bakı-Sumqayıt yolunda baş vermiş ağır yol nəqliyyat hadisəsi ilə bağlı Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polis İdarəsindən açıqlama verilib. Qurumdan bildirilir ki, avtomobili idarə edən sürücü Oktay Əliyev sükan arxasında qəfil ürəyi tutub. Bəli, ürəyi tutmasından. Nəticədə onun idarə etdiyi avtomobil yolun hərəkət hissəsindən çıxaraq qum manisində çırpılıb, o hadisə yerində dünyasını dəyişib. Bir nəfər, deməli, qadın kimdir? Xalq artistimiz Mehriban Zəki. Deməli, qolu sınıb və xəstəxanaya yerləşdirilib. Oktay Əliyevin yaxın zamanda ürək əməliyyatı keçirib. Aaa, bilirdiniz? Xeyr. Siz bilirdiniz? Yox, yox. Mən də bilmirdim. Ay Allah. Oktay Əliyevin, Allah. Allah rəhmət eləsin. Bir daha başı sağ olsun. Bütün Oktay Əliyevin dostları, yaxınlarına, qovumlarına baş sağlığı verir. Allah can sağlığı versin bütün gözəl insanlara, bütün dəyərli insanlara. Əslində əyləncə ilə başladıq biz, amma irəliyən dəqiqələrdə belə bir xəbər alaraq doğrudan da haradasa o əhval ruhiyyəni davam elətdirə bilmədiyi. Nə qədər də illərlə biz bu sənətdə olsaq... Bacarmadıq onu. Bəli, illərlə bu sənətdə olsaq... Gizlənmək də istəsək, bacarmadıq. Özümüzə peşəkar deməyə çalışsaq da, bu peşəkarlığı tam olaraq... Çünki Oktay müəllim deyirdi ki, həmişə, nə hadisə olur olsun, onu efirdə bildirməyin. Bildirmək olmaz. Amma biz onu bacarmadıq bugün. Çünki bacara bilmərəm. Bəlkə də mən özümü nə qədər məcbur edirəm, efirdə otururam, onu siz bilə bilməzsiniz. Mən, yəni, çıxmalıydım efirdən. Amma yenə də elə Oktay müəllimin ruhu xatirinə ki, o istəməzdir bu belə olsun ki, efiri sona çatdırın, sonra işinizə davam edin. Başımız sağ olsun, yenə də deyirəm, sarsıntılı xəbər oldu bizim üçün. Hazırlıqlı deyildik bu xəbərə, heç hazırlıqlı deyildik. Birdən Oktay müəllim bizə bunu, yəni ki... Bəli. Gözlənilməz bir xəbər. Sənətçilərdən çox sənətçilərə yaxın adam idi. Səhnə arxasında, pərdə arxasında gördüyü işlər daha çox idi. Ona görə də bu adama siz demişkən, yəni, indi sən də deyirsən mahnı oxu, bax, valla oxumağım gəlmir. Yəni, demirəm ki, düz eləyirəm, amma həqiqətən... İnsanın doğrudan da həmin anda içindən, valla, nə deyim, yəni, deyiləsi sözüm yoxdur. Oktay Əliyev Azərbaycan televiziyasında böyük hərflərindən öz adını yazdı və getdi. Şov biznes qurucularından biri deyək ona, müasir şov biznesin, yəni ikinci nəfəsi gətirən insanlardan biri deyək ona, dünyasını dəyişdi, amma onun balaları, onun layihələri olsun, onun layihələrindən... Qardaşı, onun anası, valideynləri, onun həyat yoldaşı, bundan sonra onun ruhunu sənətdə daha da yaşadacaqlar və əlbəttə heç bir zaman unutmarıq. Heç kəs Oktay müəllimi unuda bilməz. Bir çox yeni ulduzdan çıxan müğənnilər bu dəqiqə Avrovizyona gedən ifaçılar Oktay müəllimin məktəbidir. Bu dəqiqə 50% elə... Oktay müəllimi Safra Avrovizyon müsabiqəsində bizi... Çingiz Mustafayev olsun, Aysel Teymurzadə olsun. Onlar Oktay müəllimin getirmələri, Oktay müəllimin tapıntılarıdır, ixtiralarıdır. Sevda Yahyayevası, yəni İlhamə Qasımovası, Azad Şabanovıdır. Çingiz Mustafayevdir, Vüqar Muradovdir. Yəni, bugün Azərbaycan şov biznesinin gəncləri 50% demək var ki, yəni faizdən hesablamasa, yarısında, təqribən yarısı elə onun layihələrindən çıxmış, onun dəstəyi ilə olmuş insanlardır. Dəyərli dostlar, bu ağır notları da bitirməli olacaq biz verilişi. Və qeyd edim ki, xəbərlər bizdən dərhal sonra saat 21:00-da olacaq. Sabah yenə də Ramazan gelir. Allah orucularınızı, tutduğunuz orucularınızı, niyyətinizi qəbul eləsin və sabah bizim efirimiz axşam saat 9:00-da xəbərlərdən sonra başlayacaq. Bugünlük isə bu qədər. Sağ olun, salamat qalın.